Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Bakıda narkotacir saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən ilet aza verilən məlumata görə, hadisə yanvarın 20-sində paytaxtın Binəqədi rayonunda qeydə alınıb. Əvvəllər Cinayət Məcəlləsinin 177-ci və 234-cü maddələri ilə məhkum olunan Lənkəran şəhər sakini, 41 yaşlı Vüsal Hüseynov dayı o markalı avtomobillə narkotik daşıdığı barədə polisə məlumat daxil olub. Məlumatla əlaqədar Binəqədi rayon polis idarəsi 7-ci polis bölməsinin əməkdaşlarının keçirdiyi tədbir zamanı şübhəli şəxs avtomobili polis əməkdaşlarının üzərinə sürərək qaçmağa cəhd edib. Ancaq onun bu əməli alınmayıb. Belə ki, polis əməkdaşları həmin avtomobilin təkərinə odlu silahdan atəş açaraq onu dayandırmağa müvəffəq olublar. Onun üzərindən və idarə etdiyi avtomobildən külli miqdarda narkotik vasitə olan heroin, eləcə də psixotrop maddələr aşkarlanaraq götürülüb. Saxlanılan şəxs ifadəsində bildirib ki, polisin atəş açacağını gözləməyib. Gözləmirdim, polis atəş aça bilər. Polisin narkotiklə mübarizədə inadkarlığını gördüm.